Real Təhlil və İnformasiya Mərkəzi, Mir Şahin. Hər vaxtınız xeyir. Bugün bəlkə də ən açıq danışdığım efir olacaq. Metaforasız, fantasmagoriyasız, ezop dilisiz filansız. Hər kəsi, hər şeyi, hər nəyi öz adı ilə çağırmaq lazımdır. Və bunu da elə eləmək lazımdır ki, kütlənin lap dərinliklərinə gedib çatsın. Bugün dünyada bir müstəqil Azərbaycan var. Onun müstəqilliyinin qədrini, qiymətini bilən, bu dövləti gücləndirən, onu beynəlxalq aləmin baş hərflərindən birinə çevirməyə çalışan iradə sahibi var. O, Prezident İlham Əliyevdir. Prezident İlham Əliyevi müdafiə edən, siyasətinin yalnız vətəndaş firavanlığı və səadəti üçün, millət üçün, dövlətin rifahı üçün olduğunu anlayan, buna görə də onu müdafiə edən xalq var. Hakimiyyətlə dövlət müstəqilliyi və əsas ideoloji bazalar istisna olmaqla digər bir sıra sahələrdə apanentlik edərək tənqid edən, amma başı Azərbaycana bağlı müxalifət var ki, onun da hədəfi son məqamda dövlətin maraqlarına zidd olmamaqla hakimiyyət dəyişikliyidir. Yeni konfigurasiyanın şərtlərinə uyğun mövcud olan bu hüquqi qanuni müxalifət xaricdən maliyyələşmir. Kənar ölkələrin müdaxiləsi ilə hakimiyyətin zorakı yola dəyişdirilməsi tək cinayətkar planlarda iştirak etmir. Və bir də var qara güruh. Antigigiyenik, antisanitar, artıq vurduqlar, tör töküntülər. Bu güruh heç bir göstəricisinə görə iqtidarlığa uyğun gəlməyən, savadsız, cahil, avanturist, uğursuz iddialılardan ibarətdir. Onların da başında Əli Kərimli dayanır. Bugün biz sizə özünü Milli Şura adlandıran, amma təbiət etibarilə milliliyin əleyhinə olan, xaricdən bir qayda olaraq idarə olunan bu törtökündü yığınının, mənim haqlı olaraq qara güruh adlandırdığım siyasət bombçularının anatomiyası, onların dövlətimizə törətdiyi təhdidlər barədə danışacaq. Bunun üçün sizə ciddi dəlil və sübutlar təqdim edəcəyik. Görünür, Əli Kərimli və bir qısım tərəfdarının ətrafında nəzakətlə, obrazla davranaraq rəqqaslıq etmək artıq faydasızdır. Necə deyərlər, dərman, iynə effektsizdir. Əməliyyat stolu vaxtıdır. Bu adamlarla yumuşaq davranmaqla onlara özlərini bağışlamaq, dövlət vətəndaş yoluna qayıtmaq şansı saxladıqca daha da azğınlaşırlar. Niyə belə birbaşa və ünvanlı? Qərardat, qətnamə, hökm üslubunun səbəbi var. Deməli, bir neçə gündür ki, sosial şəbəkələrdə Milli Şuranın hansısa pərakəndə toplantısından parçalar yayılır. Bu parçalarda psixi cəhətdən anormal, şizofreniyadan əziyyə çəkən potensial pasiyentlərin mühəm dünyası içi, iç yüzü açılır. Onların təkcə siyasətçi, ictimai vahid kimi yox, həm də bir xəstəxal fərd kimi cəmiyyətdən ötürü təhlükəli olduğunu hələ əmgəyi bərkiməmiş, bişməmiş yeni yetmələr və çocuklar bəlkə də anlamaq iqtidarında deyil. Amma bildiyiniz və gördüyünüz kimi biz nə yeni yetməyik, nə də çocuq. Görüb götürmüşük və tarixin içindən gəlmişik. Ortada bir prinsipial döyüş faktı var. Qurucu Əliyevlə dağıdıcı qara güruh arasında gedən təfəkkür savaşı, dünya görüşü, zaman döyüşü. Düzdür, onlar azdılar, amma sosial şəbəkələrdə özlərinin olduqları kimi yox. Təğyir libas eləyərək vitrinə çıxardıqlarından alatmaq, azdırmaq imkanları var və bu bəzən naşı kontingentə öz təsirini göstərir. Bir xəbər yeniyetmələrdə gənclərdə olan məlumatsızlıq mühiti belələri üçün mümbitdir. Ona görə də bildiklərimizi bölüşməliyik, paylaşmalıyıq. Çünki cinayəti bilib xəbər verməməyə görə də məsuliyyət var. Məsələn, bunu mən bilirəm ki, Gültəkin Hacıbəyli hansı yuvanın quşudur və ondan ötürü hansısa səfirliyin bez və bez batırma ya da biz və biz batırma üzrə təlimatçısından bir ipək kimidir, hələ qanadları da var maladəsi almaq ən böyük təltifdir. Yəni, bunu mən bilirəm, faktlarım var, amma yeni yetmə bilmir axı. Çocuq bilmir axı görəsən bundan neçə dənədir. Bəzən deyirlər o əqidəni dəyişmək. Mən bunu düzgün qəbul eləmirəm. Çünki mən heç hesab edirəm ki, mən əqidəmi heç vaxt dəyişməmişəm. Mən İlham Əliyev cənablarını sözsüz ki, seçkilərdə dəstəkləyəcəyik və məhz buna görə də həmişə onunla olacağıq. 10 il parlamentdə olduğum müddətdə də yəni mənim orada imicim tamamilə başqa idi. Yəni mənə müxalifətçi deyirdilər və nədənsə müsavatçı daha çox deyirdilər. Bizə də əksər müxalifət partiyalarına nəzər salsaq görərik ki, uzun illərdir heç bir siyasi uğur əldə edə bilmədiklərinə baxmayaraq, hakimiyyət uğrunda mübarizədə hər hansı bir
kiçik de olsa ilerleyiş elde etmeklerine bakmayarak, yani ne siyasi partiya liderleri değişir, ne partiyaların yönetimi değişir, ne partiyalarda partiyaların siyasi proseslere yanaşması tərzi değişir ve neticede yani sözsüz ki həmin nöksanlar tekrar olunur. Günün nəbzini tuta bilməmək, yeniləşən, globallaşan dünyada çox sürətlə baş verən proseslərlə ayaqlaşa bilməmək, öz elektoratını məyus etmək və nəticədə ümumiyyətlə Azərbaycanın siyasi mədəniyyətin inkişafına bir əngəl olmaq. Mən demokratik ruhlu insan idim. Yəni həmişə tənqidi fikirlər səsləndirirdim. Bir çox məsələlərdə fərqli mövqeyim var idi. Əksər məsələlərdə mövqeyimi ifadə edirdim. Xüsusilə siyasi məhbus məsələsində çox ciddi mövqey qoyurdum ortaya. Buna görə də başım da çox ağrıyırdı. Azərbaycanda onu da qeyd etməliyəm. İnsan haqlarının pozulmasından spekulyasiyalar da var və məhz bu spekulyasiyaların nəticəsində bəzən biz terrorçuların, casusların cəmiyyətə siyasi məhbus kimi sırınması, təqdim edilməsi niyyətlərini görürük və bu niyyətlərin özü də düşünürəm ki, insan haqlarının qorunmasına çox ciddi bir zərbədir. Və ya burada qeyrətli birisi tək çıxıb qeyrətli birisini təhqir edən Vidadi Mirkamalın əslində bütün mahiyyətini biz bilirik axı. Bizə məlumdur ki, bu şəxs sıradan biri deyil. Öz general şalvarının qırmızı xəttini keçərək bir cavan gəlini yoldan çıxararaq bığaltı, bağaltı, kişi işi görən və nəticədə gənc ailəni, kiçik dövləti dağıdan qadın düşkünüdür. Ya da Cəmil Həsənlinin öz milli qeyrətini dəstək kimi cücərtdiyi second hand bığla buğlanması ola bilər ki, gənclərə, yeni yetmələrə nə iləsə xarizmatik görünsün. Amma biz bilirik axı, onun bığ yeri köhnəcə tərləməsinin arxasında bir dövlət verən bağ məsələsi də var ki, dövlət onu əlindən alandan sonra professor bağının hayfını çıxmağa çalışır, elə dövlətdən. Ona görə də bu professor üçün, məsələn, Qarabağ naminə Ermənistanla mübarizə yox, qara bir bığ naminə, qara bir bağ naminə Azərbaycanla mübarizə əhəmiyyətlidir. Bugün bığı və bağı arasında qalmış bu adam əslində sırağa gün belə idi. Bu günləri 2011-ci ilinə bağlı büdcə sistemi müzakirə edilir və bəri başdan demək istəyirəm ki, müzakirəyə təqdim olunan büdcə kifayət qədər peşəkarcasına hazırlanıb və büdcə gəlirləri artım tempi ilə tempini saxlamaqdadır. Bu müsbət tərəfdir. Və büdcə vəsaitlərinin xərclənməsi ilə bağlı bir-iki nümunə deyib keçmək istəyirəm bəzi fikirlərimə. Mən məsələn sadəcə olaraq büdcə vəsaitlərinin xərclənməsi ilə bağlı təhsil sistemini götürmək istəyirəm. Və qeyd etmək istəyirəm ki, son bir neçə ildə büdcə vəsaiti və qeyri-büdcə vəsaiti hesabına Azərbaycan məktəblərinin maddi texniki bazasının təkmilləşdirilməsi, məktəb binalarının yenidən tikilməsi istiqamətində çox böyük uğurlar əldə edilib və Azərbaycanın məktəb fondunun 40% yeniləşib ki, bu da son dərəcə deməli müsbət bir hadisədir. İkinci bir baxımdan Təhsil Nazirliyi tərəfindən uzaq kənd dağ kəndlərinə müəllimlərin xüsusi şərtlərlə göndərilməsi istiqamətində büdcə vəsaitindən səmərəli istifadə edir və ümid edirəm ki, bütün bunlar təhsil sisteminin, xüsusilə orta məktəb sisteminin qaldırılması istiqamətində Təhsil Nazirliyinin götürdüyü xətti doğrulacaqdır. Beləliklə, yüngül bir mündəricatdan sonra qaydaq bayaq elan etdiyimiz əsas mövzuya. Niyə özünə məxsus Wikileaks məşhurları haqqında xüsusi danışmaq qərarına gəldi və bu Haqverdiyev marallarının nəyi, harası təhlükəlidir ki, əslində məsəkəyə çəkən bu hekayətə ciddi ton verir. Məsələ bundadır ki, Dırnaqarası Milli Şura burada özünü elə açıb buraxıb ki, hər adımda mütəşəkkil cinayətkar dəstə təsiratı yaradır. Sosial şəbəkələrdə hər gün yeni seriyası yayılan bu maraqlı klinik studiya filmi Qara Güruhun check-up nəticələrini göstərir. Birinci nəticə, qeyri-səmimlik və etibarsızlıq. Bu, ayrı-ayrı şəxslərin heç birinə birlikdə, nə də bir yerdə səmimidir. Yengələrin xatirə bölüşməsi haqqını xatırladan bu mərəkədə nə onlar var, nə də özümüzünkülər. Yalnız mən varam deyən namərd bir qrup var ki, onlar da hamının arxasınca danışırlar. Bu, kulvar söhbəti, kulis arxası sadəcə danışmaq deyil, təhlükəli niyyətlərin ara bir pırtlayıb bayra çıxdığı qarışıq qeybət yığınıdır. Təhlükə barədə az sonra danışacağıq. Hələlik isə sizi, hörmətli tamaşaçılar, üz-üzə gələndə bir-birinə bəyi tərəf oxuyan, gəlin havası çalan, ali materiallardan dəm vuran qara güruh başlarının
bir-birinin altını necə qazdığına baxmağa dəvət edirəm. Baxın, necə qazırlar altdan-altdan, xısın-xısın, xaincəsinə. Məsələn, indi işidəcəyiniz kollegial rey Osman Qızı kanalının pərçimlənmiş promoteyi İbadoğlu və komandası haqqındadır. Qənimət Zahid Qubad İbadoğlunun yeni siyasi qurum yaratması barədə anons verir. Gəlin baxaq. Bu Qubad Bey'in yeni bir teşebbüsü var orada platforma. Sizin məlumatınız var. Bu arada danışmamısınız. Bir kısa məlumat. 250 manatla. Yok biz. Bunun mahiyyeti nədir? Mən o barədə bugün ətraflı məlumat əldə eləyə bildim. Nəsimi Bey'le söhbət elədim. Orada bir WhatsApp grupu var herhalde. Zoom'la zamanla diye sen müzakirə edirlər. Bəli. Aslında iki tarafta malumat elde edebildim. Biri Arif Bey. Öyle oraya gelirim de. Başkası olarak o kadar da güzellemek istemiyorum. Demek Arif Bey mədindən dediği. Ben de bugün Nesimi Bey'den söhbət elədim. Da özümü el apardım çünkü Arif Bey mənim hiç ne demeyeyim. Hiç haberim yoktu orada Arif Bey var yoksa yok. Bütün informasiya açıklamalarını koydum Nesimi Bey'in boynuna ki senden öğrenirim. Başka hiç bilmirəm. Orada demeli var Nesimi'di, İlham İsmail'di, Arif Məmmədov'du, bizim Güllü Cahangir'di, Qubad İbadoğlu, Ərəsunu dediğim, Anar Əsədli var bir dənə zat, Kalastoy deputat namizəd vardı o. Sonra kim var orada? Xaqani Cəfərov var, Cəfərli. Yox, yoxdur Xaqani Cəfərli, hələ ki orada. Hə, təxminən bu adamlar. Təxminən bu adamlar var. Yeni siyasi təşəbbüs kimi yaradılması nəzərdə tutulan bir platformadır. Amma ideya Qubad Bey'in ideyasıdır. Hesab edirlər ki, Azərbaycanda mənə gəlir ki, bu nə ilə bağlı yaranır? Açıqı mən ona görə dedim ki, Milli Şuranın koordinasiya mərkəzinin üzvləri daha fəal görünməlidir, daha formada hesab edirlər ki, bir boşluq yaranır və boşluğu kimlərsə doldurmalıdır. Kimi? Mən belə başa düşdüm ki, ideyanın bütün mahiyyəti budur. Fürsət yaranıb onlar üçün. Yox, bizin açması nədən ibarətdir? Belə bizdir. Belə biz varıq. Mən dəqiqləşirəm. Bu, həmin o Qubaddı ki, Osman Qızı kanalı Əli Kərimli ilə yanaşı, onun da PR-ını aparırdı və əsas məqsəd də buydu ki, cəmiyyət onların iki vücudda bir baş olduğunu anlasın. Amma əslində bunu ilk növbədə Əli Kərimli istəmir. Qubadın özünün muxtar skripka olmaq istəməsi, biz yaratması, liderlik ambisiyası, milli və getdikcə milsizləşən şuranı Kərimlinin dirijor çubuğu ilə qabaqlayıcı tədbirlər görməyə təhrik edir. Ona görə Dibadoğlunun bizi, Gültəki kimlər fəsiləsinin, Əli Kərimlər tipinin incə yerlərinə batır. Burada siz yəqin ki, atmacaların ünvanını, ittiham və hücumların birbaşalığını tuta bilirsiniz. Kərimli qarışmır hələ, amma barmağı uzun qulağın münasib yerindədir. Kim var o cəmiyyətdə ki, o sözü Cəmil müəllim deyə bilmir, o deyir. Mən deyə bilmirəm, Vidadi bəy deyə bilmir, Rafiq bəy deyə bilmir, öbür dostlarımız Vahid bəy deyə bilmir. Biz deyə bilmirik, o sözü onlar gəlib deyirlər. Mən sadəcə fürsətçiliyi hesab edirəm. Biz qurumunda artıq güruhun casusu da var, deyə bilərik. Bu da nə baxsa diplomat olmuş, Arif adında bir Məmmədovdur. Əli Kərimlinin Avropadakı Çerez Ehtilat nümayəndəsi Qənimət Zahidin tapşırıqlarını icra eləyir. Gərək Qubadgil onun yanında hər şeyi danışmasınlar. Necə deyərlər, düşmən qulaq asıraxı. Arif Əhmədlən axşam dedi ki, mən istəyirəm çıxam oradan. Mən dedim ki, bəy, hələ qalmağım məsləhətdir. Qal görək, söhbət nələrdən gedəcək. Güldəkin Acıbəyli dünənə qədər ağız həmkarı olan Qubad İbadoğlunu qorxaqlıqda günahlandırır burada. Ardınca daha bir həmkarı Ərəsun Orucunu müzakirə çıxarırlar. Diqqətlə baxaq, sözümün canını sonda deyəcəm. Mən belə hesab elədim ki, Qubad İbadoğlunu da biraz yoldan çıxardan Ərəsun Orucu olur. Ay, Ərəsun Orucu orada varsa, Qənimət bəy, ay Allah. Mən başda onun adını çəkdim də. Başda onun adını çəkdim ki, Ərəsun Orucu. Ərəsun Orucu o gün çıxış eləyib, Cəmil müəllim dedi, mən sonra baxdım. Deyir ki, bu müxalifətin hakimiyyətə gəlmək şansları yoxdur. Bunlar istəyirlər ki, özlərini atsınlar ortaya və aktuallaşdırsınlar özlərini ki, hökumət, yəni bunlara da şey kimi, alternativ kimi baxsın. Və bilirsiniz, Rafiq bəy, bu əvvəlcədən o
necə ki xalq Azərbaycan xalq hərəkatını yaratdılar ki, bizi kolxozda itirsinlər. Nə bilim Qarabağ hərəkatı bizi kolxozda. Bax əslində bu bizi kolxoza salıb orada itirməyin. Deməli işçilərdən birinə çevirməyin bir yoludur. Sadəcə o vaxt daha primitiv adamları yığırdılar. İndi Ərəstunu salıblar. Ərəstun daha təbii ki intellektual adamdır, daha ağıllı adamdır. Onun əli ilə bu səviyyəli adamları yığırlar ətrafına. Amma siyasət həmin siyasətdir. Ərəstun əslində Eldar Namazovun başqa forması. Tamamilə doğrudur. Tamamilə doğrudur. Hökumətin adamıdır. Şeyini almayır. Yazıq Eldar Namazov. Əslində, Əli Kərimlinin Simpsonlar klubu anlayır ki, Ərəstun da, Qubat da bu Milli Şuranın milsizliyini, yəni səmərəsizliyini anlayır. Yeri gəlmişkən hələ ortada iki ayrı şəxsin Milli Şurasını tərk etməsini də unutmayaq. Səbəb elə budur, perspektivsizlik və səmərəsizlik. Gələcəyi olmayan bir zat. İkincisi də görünür hakimiyyətin müxalifəti də nəzər alan yeni konfigurasiya ideyası artıq öz nəticələrini verir. Bu parçada söhbət hakimiyyətin daha bir opponentindən gedir. Professordur deyəsən, Altay Göyüşov. Əvvəlcə kiçik bir arayış verim ki, tamaşaçımızın məsələdən xəbəri olsun. Osman qızı ona qədeş deyib. Altay Göyüşov da ona cavab verib. Və burada artıq başlanır Altaya qarşı linç əməliyyatı. Şəbəkə terroru. Məsələn, Azərbaycanın kənarda divar üstündə üzü vətənə oturan Rahim Hacıyev adlı Şurevin Yobayşivik gözünü bərəldib, ağzını açıb. Üzr istəyirəm tamaşaçılarımızdan, amma işlədilən ifadənin üstünə texniki səs siqnalı vuranda mənası daha pis alındığından onu olduğu kimi saxlayıram, marjinaldakı kimi. Baxın, amma Kərimlinin Altay Göyüşova yaraşdırdığı ləqəbə Ayamaya Dırnaqarası Fəxri adı görə yenə sizdən üzr istəyirəm. Bugün Altay çox pis yazıb onun haqqında. Çox təqdir. O bilmirsən, bu professor adı daşıyan eşşək deyib. Zoom toplantıda Vidadi Mirkamalın bütün bahadırlara ünvanlandırdığı pəhləvanların ağlı olmur deyimini arzu edərdim ki, pəhləvanlar eşitməsin. Çünki onlar zarafatı sevmir. Həm də ki, dövlətdən həmişə qayğı, sayğı görən pəhləvanlarımız belə düşük və şit replikaya öyrəşməyiblər. Nəsə, qeybətçilər Milli Azadlıq Hərəkatının liderlərindən biri Əli Kərimlinin siyasətə gəlməsində özünə məxsus rolu olan Nemət Bənhaldan da danışırlar. Bu zaman Gültəkin Hacıbəylinin Azadlıq Aşıqı haqqındakı aşağılayıcı çıxışına Qənimət Zahid və Əli Kərimli replika verir. Vidadi bəy, o işi eləmək üçün Nemət Pənahlı ağılda minlərlə adam var küçələrdə. Yəni, onun üçün ağıl lazım deyil ki. Onu eləyən mindən adam var. Biz onu istəmirik. Yani. Nemət Pənahlı indi lazım olduğundan çox ağıllıdır. Mən bugün onunla danışmışam. Mənim strateji qonşumdan strateji. Amma yəqin hiss edirsiniz. Bütün işarələr Əli Kərimlidən gəlir. Onun mənim strateji qonşum deməsi güruhdaşlarına aşağılamaq üçün verdiyi komandadır. Kiçik bir arayış da verim ki, məlumatsız tamaşaçı bilsin mənim strateji qonşum ifadəsi hardandır. Deməli, bir neçə il əvvəl Kərimlinin evinin qabağında Əli Kərimliyə qarşı etiraz aksiyası keçirən qrupun qarşısına onunla eyni ərazidə, yoxsa eyni binada mı yaşayan, bilmirəm, dəqiq yadımda deyil, Nemət Pənhal çıxmışdı və kütləyə etiraz eləmişdi ki, olmaz belə, evdə qadın var, uşaq var, söyüş, söymeyin, gedin buradan və s. Yəni, Nemət Pənhalı Əli Kərimlini, onun ailəsini müdafiə etmişdi. Əli və onun qara güruh başları da əvəzini belə çıxırlar. Qənimət, Gültəkin, Əli öz aləmlərində Nemət Pənahlını güya indi ələ salır. Vidadi bəy, o işi eləmək üçün Nemət Pənahlı ağılda minlərlə adam var küçələrdə. Yəni, onun üçün ağıl lazım deyil ki. Onu eləyən mindən adam var. Biz onu istəmirik. Nemət Pənahlı indi lazım olduğundan çox ağıllıdır. Mən bugün onunla danışmışam. Mənim strateji qonşumdan strateji. Elə sizə görə danışdım. Sizə görə danışdım, yoxsa... Və bu da İlqar Məmmədov. Əli Kərimlinin idarəçiliyi və Osman qızının efir siyasəti ilə bir mənalı şəkildə lənətlənən, təhqir edilən, real hərəkatının lideri İlqar Məmmədova verilən xarakteristika. Şura üzvlərinin İlqara münasibətini də izləyək. Kərimli İlqar Məmmədovun sıradan çıxarılması üçün primitiv intriqalar qurub. Bu intriqaların bəzi əlamətlərini burada müşahidə edirik. Baxaq. O bir sözdür deyə, yəni o realın siyasətin bu günləri demonstrasiya eləyən ki, mən dəstəklənmirəm, amma lehinə səs vermişəm, bilirsinizmi? Bu realın bugünkü siyasətidir. 22-lə bağlı 2025-də həm parlament olacaq, həm prezident seçkisi olacaq. Yəqin o ki, prezidentliyə namizəd olacaq, özdəki ay millət, siz niyə belə şeysiz, pessimistsiz, nə 2025? Mən hazırlaşıram, mən hazırlaşıram uzaqbaşı sentyabrda hakimiyyətə gəlməyə. Qeyri-səmimiliyin miqdarı və ünvanı barədə məncə kifayətdir.
Bircə onu demək qalır ki, bu kampaniyada qeyri-səmimiliyin əsas prodüseri və rejissoru Əli Kərimlidir. Bütün ssenarilər ona məxsusdur. O pas verir, özün olmadığı yerlərdə də primitiv, bəsit gedişləri, barmaq izləri var. Zoom müşavirənin ortaya çıxardığı ikinci nəticə buradakıların istehza doğuracaq dərəcədə qeyri-ciddiliyidir. Belə baxanda kifayət qədər yaşları, içində böyük ehtimalla ağıl olası başları var. Hətta siyasətlə məşğul olduqlarını düşünürlər. Amma siyasətçi üçün vacib olan bütün göstəricilərdən əsasən məhrumdurlar. Təsəvvür etməyə çalışın. Qarşınıza çıxardığımız bu kaleidoskop Kərimli və güruhunun ən ali orqanıdır. Hətta rəyasət heyəti də adlandıra bilərik. Biraz irəli gedək. Deməli, Allah göstərməsin, nə baxsa, bu mütəşəkkil qrup iqtidara gəlsəydi, hakimiyyəti özü, yəni tək başına idarə etməli idi. Çünki ətrafdakı müxalifət sayılanlardan heç birini qəbul etmir, hamısını ələ salır. Belə də təbii ki, heç bir koalisiyadan söhbət gedə bilməz. Allah göstərməsin. Və yaxşıdır ki, göstərməyib. Deməli, Gülünç Təkinin siyasətçi kimi proqnozuna görə, o 2-3 aya hakimiyyətə gələcəyini düşünür. Mən bilmirəm, hansı ayın hansı başı ilə hesablayır, amma bu Simpsonlar qlubunda hamı Gülünç Təkin vaxtı ilə düşünür. Burada bir-birini qıdıqla oyatmaq istəyən kim, qəlyan çəkən kim, bir sözlə qeyri-ciddiliyin xorxa-xor qəlyandarları. Bu onun ağzından alır, o birisinin ağzını ötürür, estafeti. Ortada daha bir vektor var. Vidadimir Kamal, Əli Kərimli. Burada da ilk baxışdan məsləhətləşmək tonu var, amma əslində bu tam imitasiyadır. Ədliyyə generalı dahiyanə strateq kimi hesablayır. Əldə etdiyi kəşfiyyat məlumatlarına əsasən, Osman Qızı kanalında bu dilli şuranın dilmancı Əli Kərimlinin çıxışı üçün əlverişli vaxtı təklif edir. Onun bu yaxınlarda eşq ilə dünyaya hökmran olar fəlsəfəsinə elə bağ evindən tanışıq. Amma indi söhbət insani eşqdən yox, ictimai eşqdən, eşqiyadan gedir və ona hətta Əli Kərimli də mane olmamalıdır. Odur ki, vaxtı dəyişmək olmaz. Günləri eşqiyə, dünya eşqiyə olmaz, bizim cəmatımızın 90% baxır ona. Bu, biraz yaxşı vaxta düşmür. O nədir o? Nə dediniz? O serial var, Türk serialı, eşqiyə. Dünya eşqiyə olmaz. Bax, o baxışı azalda bilər. Saat neçədədir o? Saat 9-da özətdir, 10-da başlayır. Bu adam mahiyyət etibarilə gördüyünüz kimi sadəcə tamaşaçıdır. Daha çox evdar qadınlar, ağlar üçün nəzərdə tutulan bir serialın tamaşaçısı. Hətta özətinə qədər bilir. Saat 9-da özətdir, 10-da başlayır. Ancaq yəqin Əli Kərimlinin reaksiyasına fikir verdiniz. Burada da əsas söz sahibi odur. Necə deyərlər, təklifləri hər kəs versə də, qərarı bir kəs və bir kəs qəbul etməli. Qeyri-ciddi olsa da müəllif birdir, Əli Kərimli. Özü də vaxtı çox az adamın əsas məsələləri ön plana çıxarmaq lazımdır, nə qədər ki, Kərimlinin batareykası qutarmayıb. Deməli, Milli Virtual Şuranın əsas qəhrəmanı olan Əli Kərimli toplantıda sona dək qala bilməyəcəyini anons edir. Vacib səbəbdən buranı tez tərk edəcəyini elan edir. Bəs nəymiş bu vacib səbəb dediyim kimi? Bu zəruri səbəb Əli Kərimlinin telefonunun zaryatkasıymış. Və mənim hər an deməli zaryatkam qurtara bilər, ona görə son iki fikrimi deyim. Demək istədiklərimi, sonra indi nə vaxt qutarar. Mən bədbəxt telefon sahibinə zaryatkasının möhlətini hesablaya bilməməyə yerə tutmuram. Ola bilər, o qədər Sputnik səbəblər ola bilər ki. Nəsə varsa, anındaca. Zaryatkası qutarı, Əli bəyin, deyəcəm. Amma axı Əli Kərimli toplantı evindən qoşulub, Şuran iclasına mənzilindən qoşulub, mənzildə də işıq yanır. Bəs niyə zaryatkanı yenidən toka taxmaq istəməsin adam? Bəlkə zaryatkaya qoşulmamağı qoşulmaqdan daha çox istəyir. Kərimli qeyri-ciddiliyin çeşidi çoxdur. Məsələ, mən hələ indiyədək başa düşə bilmirəm. Adam niyə bütün inadını, səyini, səbrini, təşəbbüs və niyyətini özünə xarici pasport almağa yönəltmir? 3 ildən bir, 5 ildən bir, 2 ağız, 3 ağız saat quşu kimi bup-bum pasport, bup-bum pasport deyə səs çıxarır və başını qaytarıb qoyur yuvasına. Özü də bir yandan barbar bağırır ki, bu illər ərzində nə qədər məhbusun azad edilməsinə, pensiyaların maaşlarının artırılmasına nail olub, kredit bağlatdırıb, texnikuma girib bizim üçün filan. Ölkədə az qala tinovoy prezident olub. Bəs niyə adam özünə xarici pasport almağı belə çox istəməyib? Özünə pasport almaq məqsədi ilə bir aksiya belə keçirməyib. Belə çıxır ki,
Məntiq elə zariyyatka məntiqidir. Əli Kərimli ya pasport almaq istəmir, ya da daha çox almamaq istəyir. Ona görə ki, ona Stalinqradın insan sifətində təcəllası lazımmış. Plakada alıblar adamı. Kişi qırığı. Payatondan tanımış jurnalist Arif Əliyev onunla müsahibədə adamın üzünə deyir ki, biz gələndə burada heç kimlə rastlaşmadıq axı. Evin qabağında müşahidə qoyurlar. İndi ümid edirəm ki, sizlə bağlı inşallah problem olmaz. Amma biz rast gəlmədik. Müsahibənin içindəyikən bir parçanı da təqdim edeyim. Deməli, yaşadığı evin blokunu ada sayıb, blokada, blokada deyə haray çəkən Kərimli polisi asayiş keşişçilərinin onun yanına gələnləri saxladığından şikayətlənir. Sistem değişməlidir deyir. Amma elə həmin müsahibədə də ölkədə sistemin çalışdığını, özü də yaxşı çalışdığını etiraf edir. Evimizdə oturmuşuq, tutaq ki, indi, amma məsələn, bugünə qədər hər halda istiliyimiz gəlirdi. Mərkəzləşmiş istilik sistemi işləyir, qaz işləyir, elektrik işləyir, tutaq ki, müəyyən idarə etmə var, təhlükəsizliyi var, polis öz xidmətini yerinə yetirir. Belə, budur ən böyük qeyri-ciddilik və məntiqsizlik. Adam özü işlək hesab etdiyi sistem barədə əvvəl deyir ki, sistem işləmir, sonra da etiraf edir ki, yox, sistem işləyir. Olsun istilik sistemi, polis sistemi, hər halda işləyir. Hörmətli tamaşaçılar, söhbət olduqca ciddi məsələlərdən gedir. Ona görə də çox istərdim ki, həm mənim təqdim etdiyim faktlara həssas yanaşasınız, həm də Zoom müşavirənin ayrı-ayrı parçaları ilə Qaragüru psixologiyasının açıldığı detallarda diqqətli olasınız. Bu toplantı Qaragüruhun qeyri-ciddi olması qədər həm də çox təhlükəli bir şəbəkə olduğunu nümayiş etdirir. Yəni, Kərimlinin qanuna, öz məsuliyyət hissinə münasibəti səhlənkardır. Yadınızdasa, məhsul stadionunda miting keçirilməsinə Qaragüruha rəsmi sanksiya verilməmişdi və bunun da səbəbi kimi göstərmişdi ki, aksiyada iştirak edənlər həmin ətrafda insanların istirahat hüququnu pozur. Metro stansiyalarında hətta davadalaş da salırlar və s. Bax, o zaman Kərimli Osman qızına belə demişdi. Mitingdən sonra həmin o 20 min adamın arasında nəinki küsədə hansısa Mirqafar Seyidovun xoşuna gəlməyən şüarları səsləndirənlər, konkret cinayət törədənlər də ola bilər. Ona görə Əli Kərimli, Milli Şura rəhbərliyi, hansısa siyasətçi məsuliyyət daşımalıdır. Hüquqşünas olduğunu tez-tez təkrar etməyi sevən bu adam anlamır ki, bu məsuliyyət əməliyyata götürülən xəstənin ya özünün, ya da yaxın qohumunun imzasından da artıq cavabdehlik tələb edir. Deməli, Qaragüruh və onun başı 1993-cü ildəki kimi işləyir. O, heç nəyə görə məsuliyyət daşımır və daşımaq da istəmir. Burada diqqət çəkən məqam odur ki, Qaragüruh əslində xalqa lazım olmadığını, cəmiyyət içində heç bir nüfuza malik olmadığını başa düşür. Öz aralarında heç olmasa bunu deməklə zəif, aciz durumda olduğunu etiraf edir. Biz ona lazım olmayacağıq deyir. Digər tərəfdən isə həm də qarışıq vəziyyətdə müəllif hüququnu qoruyub saxlamaq istəyini gizlətmir. Zoom müşavirənin daha bir nəticəsi. Üçüncü nəticə, Azərbaycana gətirilən söyüş kampaniyasının başında bugün dayanan şəxsin nəhayət gözə çıxmasıdır. O, Əli Kərimlidir. Vidadimir Kamalın replikası da kifayət ola bilərdi. Burada söhbət İsmail Cəyəlov adlı bir kəsdən gedir və bir zamanlar Osman qızının hətta müdafiəsinə qalxan, ona məsləhətlər verən İsmail haqqında müzakirə açıb qərar verirlər. Bu zaman Vidadimir Kamal sadəcə söyür. Qərbin bir nömrəli prioriteti bu azların hüquqlarıdır. Bu üzdən iraqlardır. Ona görə də onlar çox həssas yanaşırlar. İsmail Allah, bu nə dəhşətli bir şeydir. Deməli, siz onun səhifəsinə baxın Facebookda. İngilizcə onun bir dənə Facebookda profili var. Orada nə şüvənlik eləyir? Deməli, xalq cəbhəsinin tərəfdarı Eldəniz Quliyev bizi belə elədi. Xalq cəbhəsinin tərəfdarı Qabil Məmmədov belə elədi. Bizi qoruyun Əli Kərimlinin əlindən, bizi qoruyun cəbhənin əlindən. Cəbhə bizi öldürür, cəbhə bizi məhv eləyir. Cəbhənin əlacı olsa ölkədəki bütün üzr istəyirəm, geyləri yığar, nə bilim, yandırar, öldürər. Xədicə sağ olsun, Xədicə girib onun statusunun altına ağzına gələni yazdı ki, sən utanmırsan, bu qədər qərəzli eləyirsən. Eldəniz Quliyevin cəbhəyə nə aidiyyatı var? Ya Qabilin, Qabildir, Qalibdir, nədə o yaramaz gedənin? Bəli. Onun nə aidiyyatı var xalq cəbhəsinə? O, heç onlar üzvləri də deyil. Eldəniz bəy Milli Şuran üzvüdür, müstəqil ziyalıdır. Qabil də, ümumiyyətlə, Qabili də heç kim qəbul eləmir. Nə cəbhədə, nə Milli Şurada, nəysə. Bunun cavabını verirdi, onun əvəzində təsəvvür etsiniz. O indi də düşdü Xədicəyə nələr dedi ki, sən də riyakarsan, ikiyüzlüsən, sən də Əli Kərimlinin ikincisi Sevinc Osman qızına çevrilmişsən, nə bilim nə, amandır, mən stres yaşayıram, çox-çox özür istəyirəm. Deyir, mən və ərim neçə günlərdir bu statusa görə dəhşətli stres yaşayırıq özümüzə gələ bilmək. İldəyin xanım, özür istəyirəm, ki, başqa nə gözləyirsiniz? Kərimlinin iştirakı ilə keçən tədbirdə açıq təhqir faktı var. Kərimli isə
elementar səsini də çıxarmır. Əksinə, prosesi emosional dəstək verir. İkincisi isə, təhqir edən şəxs bunu Gültəkinə, Gültəkin olanda nə olar ki, hər halda bir qadına verdiyi dəstək zamanı eləyir axı. Yəni, belə ifadələr Milli Şuranın xarakterini o qədər xastı ki, o qədər tez-tez baş verir ki, qrup üzvləri bunu adi hal kimi qarşılayır. Yoxsa qadınla belə söyüşmək olmaz axı, söyüş dilində, jargonla danışmaq olmaz axı. Biraz əvvəl biz qeyri-səmimilikdən danışanda da Altay Göyüşovun ünvanına səslənən təhqiri misal çəkdik. Söyüş kampaniyasının başında Kərimlinin dayanmasının daha bir sübutu. Buyurun, əvvəl qulaq asaq. Kərimli söyüş prosesini idarə etməsini boyuna almır. Yenə də Arif Əliyevin götürdüyü müsahibədən bir parçanı təqdim edirəm. Mənim işarə elədiyiniz leksikonunda söyüş olan heç bir şəxslə əlaqəm yoxdur. Və onların da sizin təşkilatı aidiyyəti yoxdur. Absolutna. Amma indi sizə başqa bir kadr göstərəcəm. Məsələn, elə bu adam, o Kərimlinin tərəfdarlarındır. Aktiv söyüş söyənlərdən. Söyüş parçalarını ayıb olduğunu ekrana vermirəm. Və indi buna baxın. Bu da həmin adamdır. Bu dəfə Əli Kərimli ilə onun evində süfrəsi başında oturub. Telefon nömrəsi də budur. 99-55-55-70-89-64. Əli Kərimlidən söhüşçülərinə dur komandası verməyini şəxsə mən tələb eləmişəm. Yazmışam. Öz arvadına layiq görmədiyini başqalarına rəva görmə yazmışam. Zoom müşavirədən çıxarılan 4-cü nəticə bu Milli Şura adlandırdıqları qurumun tərkibindəki mahiyyətin anti-dövlət, anti-vətən və anti-milli olmasının virtual müşavirədə tam üzə çıxmasından ibarətdir. Qurumun fəaliyyətinin zərərli istiqamətləri buna qədər də bizə bəlli idi. Ən prinsipial məsələlərdə Azərbaycanın yox, Ermənistanın yanında olmağı. Seçən Qaraqürü, xatırlayırsınız, Paşinyanı necə müdafiə eləyir. Orada baş verən böhrandan, küçə görüşlərindən Azərbaycan xalqını örnək götürməyə, qanunu hakimiyyətə zorla dəyişməyə necə çağırırdı? Elə indi də Paşinyan Məhəmməd Əmin Rəsulzadənin üzərinə gedir. Onu nasist Almaniyası ilə işbirliyində ittiham eləyir. Heç olmazsa indi İlham Əliyevə minnətdarlıq dəstəyi verə bilərdi axı, adını Rəsulzadədən uğurladığı Milli Şura. İndi heç olmasa tarixçi Cəmil Həsənli elə oturduğu Amerika Birləşmiş Ştatlarında İlham Əliyevin yox, Nikol Paşinyanın üzərinə gedə bilərdi axı. Amma gedə bilmir. Bilirsiniz niyə? Çünki ona ermənilərlə bir qabdan yaladığı maddə, maliyyələşdiyi erməni rəğbət fondlardan yediyi çörək mane olur. Azərbaycanda insan haqları üçün gembol bəhs edən Cəmil Osman qızı nəcə Məhəmməd Əmin Rəsulzadə üçün sur? Hanı xərifləmiş professorun alim, vətəndaş heysiyyatı, məqaləri? Hanı, professor? Ünvanlı mətbuat konferanslarından bir sözlə Milli Şura adlanan bu qurumun 1918-ci ildəki adaşına, Xalq Cümhuriyyətinin Milli Şurasına heç bir yeri ilə heç bir dəxli yoxdur. Və biz Azərbaycanın özünə məxsus WikiLeaks hekayətindən aydın gördük ki, burada dövlətin, xalqın, millətin, vətəndaş rifahının ziyanı olan istənilən hadisəyə necə şadiyanalıq eləyirlər. Baxın, Gültəkin Acıbəyli neftin qiymətinin aşağı düşməsinə, bu ucuzlaşmanın Azərbaycan üçün verə biləcəyi ağır nəticələri necə sevinir, gülür, aldığı daxili ləzzəti bayrağa necə fışqırdır. Hələ mən burada mütəmadi olaraq özünü göstərən Əli Kərimli Fərəhinin müşahiyyətçi funksiyasını demirəm. Yaxud yenidən biraz əvvəl göstərdiyimiz bir parçaya baxaq. Görkəmli rejissor Vaqif Mustafayevin Yaramaz filminin qəhrəmanı kimi. Güya o özü belə fikirləşmir. Baxmayaraq ki, bütün idbar tapşırıqları da elə özü verib. Zorakılığa, özü də idarə olunmaz, xaotik zorakılığa Əli Kərimli çağırır. Baxın bir də. Bizim tərəfimizdən reaksiyalar hamılıqla sürətli olmalıdır və tam qısa müddətdə səfərbər olmağı biz bacarmalıyıq. Bizim o ifadə olundu burada, ən azı Facebookda o fırtınanı əstirmək imkanlarımız bizim daha da artmalıdır. Çıxarılan başqa nəticələr də var. Məsələn, ümumi nəticə. Görünür ki, burada dövlət zihniyyəti ilə yox, mətbəx ruhlu, məişət, kommunal əhval ruhiyyəli, qaynana gəlin ovqatlı, Gültəkin vidadi qənimət səviyyəsi var. 3 aya hakimiyyətə gəlirəm deyə düşünən bu siyasiciklər elə zənn edirsiniz ki, sabah 3 aydan sonra yol verdiklərinə qələt deyib üzr istəyəcəklər? Yox, əlbəttə. Neçə illərdir? Gedirlər, nəhayət gedirlər demirlər. Neçə illərdir? Gəlirik, nəhayət gəlirik demirlər. Yenə özlərini o yerə qoymadan çıxıb qaldıqları yerdən qalmağa davam edəcəklər. Vidadinin pəhləvan qoltuğu üçün darıxan başı ilə nə fikirləşmək olar? Beyin səviyyəsindən ancaq neçə metrsə aşağı alçaq. Qara güruhun düşüncə imkanları onların antropoloji görkəmi də dəyişməkdədir. Kərimli Əli Çexovun 6-cı palatasını rəhbərliyir. Qara güruhun azca savadlı, biraz intellektual, gözük yeni qüvvələrdən zəhləsi gedir. Biz bunu onların real hərəkatı barədə danışmaları zamanı hiss etdik. Təsəvvür eləyin, bu siyasizciklər hələ də anlamırlar ki, yeni dövr formalaşır. 4-cü sənaye transformasiyasından danışmıram mən. Beyinləri belə tapşırığa onsuz da hazır olmadığından error verir.
Onların yerleşdiyi vəziyyət bütün bəşəriyyəti məhkum olduğu pandemik situasiyadan fərqli deyil. İnternet resursları ilə radikal çağırışlara gəlincə, bu elə azad və sərbəst vaxtların miting və başqa aksiyaları icazisiz keçirməsinə cəhdin başqa formasıdır. Onu da etmək olmaz. Yeni dövrün tələbləri belədir. Bütün bunlar vətəndaş asayişi üçün psixoloji qadağalar sisteminə aiddir. Bugün dünyada müharibə vəziyyəti qalmaqdadır. Qaydalara pozanlar hərbi dövrün qanunları ilə cəzalandırılırlar. Bütün dünyada pandemiyadır. Azərbaycan həm cəmiyyəti təhdid edən virusla, həm də dövləti və xalqı təhdid edən korrupsiya ilə mübarizə aparır. Əgər dövlətə və xalqa kömək etməyəcəksənsə, bu köməyi etməyə vadar ediləcəksən. Bir mənalı ya da iki qat karantin alacaqsan. Həbsxana nəzərdə tuturam. Korrupsiyada, rüşvətdə günahlandırılaraq həbs edənlər, cəmiyyəti iqtisadi cəhətdən sarsıtmaq istəyən viruslardırsa, zunda ağızlarını Allah, daha doğrusu şeytan yoluna qoyaraq anti-vətən, anti-mənəviyyat kombinasiyaları quranlar, dövlətin içinə rəxinə salmaq, qarşılıq yaratmaq istəyən viruslardır. Virusla mübarizənin isə yolları var. Ya xəstəxanalarda təcrid edilirsən, ya evdən bayra çıxmırsan ki, başqasını yoluxdurmayasan. Ya da küçələri dezinfeksiya məhlulu ilə sulamaq lazım gəlir. Mən şəxsən su şırnaqlarından istifadə etməyin tərəfdarıyam. Həm belə... Həm də belə, Parisdə sarı jiletlərə tətbiq olunduğu kimi. Beləliklə, gəlin sudan təyinatı üzrə istifadə edirik. Hörmətli tamaşaçılar, ya içək, ya da təmiz olmaq üçün yuyunaq. Bir-birimiz və dövlət qarşısında təmiz olmaq üçün. Salamat qalın.